Adım Emil Məcnunovdur. Siz indi To Be A Woman festivalındasınız. Urban Art Kombinat. Mənim işimdə equality sözü götürülüb. Equality birlik deməkdir və birliyi mən bir teoriya ilə göstərmək istəyirdim. Teoriya da ondan ibarətdir ki, bütün insanlar göbələkdən gəlirlər. Ona görə də ideya o idi ki, bu belə deyək, gender bərabərliyiniz adına hamısını unutmaq və bir şey başa düşmək ki, hamımız bir hissənin parçasıyıq. Bugün bizim festivalımız Qız Qalası To Be A Woman festivalında əsas mövzu qadın-kişi arasındakı bərabərlik, equality və hazırda olduğumuz kombinata incəsənəti və qadınları yenidən qaytarmaqdır. Mən də bu mövzuda öz təsəvvürümdə gördüyüm kimi bir kompozisiya hazırladım. Bu arxada gördüyünüz kompozisiyanı. Əsas necə deyim, çatdırmaq istədiyim fikir The future is now, yəni gələcək indidir və now is you, yəni indiki zamanda artıq sən ön plandasan, yəni həmən təsvir edədiyim qızın timsalında bütün qadınlara ünvanlanmış bir mesajdır.